Cavaxan, biz son günlərdə kütləvi informasiya vasitələrində uşaq cinayətinin biz şahidi olduq. Nədən qaynaqlanır bu cinayətlər? Biz tez-tez kütləvi informasiya vasitələrində buna rast gəlirik. Əvvəla onu deyim ki, bir fakt, bir hadisə, bir cinayət hadisəsi, hər dəfə mən bunu vurguluram ki, bir dənə belə uşağa qarşı hansısa bir cinayət hadisəsi törənirsə, bu mənim üçün böyük bir faciədir. Çünki biz həmişə demişik ki, biz mərhəmətliyik, bir xalq olaraq ailə dəyərlərinə üstünlük veririk, biz ailə modelimizi qoruyub saxlamağa çalışırıq və onu daha çox təbliğatını aparırıq. Amma bu təkcə yəni bizdə olan bir şey deyil də. Bu, deyim ki, cinayətkarın milliyyəti, ölkəsi olmadığı kimi bizdə də bu var. Sadəcə olaraq uşaqların həmişə diqqətdən kənarda qalması gətirib cinayətlərə səbəb olur. Hadisə çox ağır bir hadisədir. Və bilirəm ki, bu günləri çox ciddi bir araşdırma istintak gedir. Şükürlər olsun ki, uşaq hal-hazırda o krizis dövründən çıxıb. İndi vəziyyəti normallaşmaya doğru gedir. Amma faktlığında qalır ki, uşağa qarşı bir cinayət törənilib. Dərinə gedəndə, araşdırmaya gedəndə, əgər söhbət konkret bu uşaqla bağlı gedirsə, 2 il bundan qabaqdan biz müşahidə elədiyimiz, gördüyümüz, dəstək verdiyimiz o ailə ilə bağlı, uşaqla bağlı yetərincə məlumatlarımız var idi. Amma əgər valideyn, bu günləri sən təklif edirsən ki, bax, bu uşağı baxımsız vəziyyətdə qalacaq, o uşaq əvvəlcə tualetdə, anasının yanında qalırdı. Biz onun üçün dedik ki, yəni təmizlik xadiməli eləyirdi. Biz izah elədik ki, bu düzgün deyil. Bu uşağın həm gigiyenik baxımından, sağlamlıq baxımından gətir, biz dəstək olaq, ya bunu körpələr evinə müəyyən müddətə qoymaq olar, ki, yox, mən istəmirəm, mən uşağımla bir yerdə olacam. Burada elə məqamlar var idi ki, biz dəstək göstərmək istəyirdik və bir çox belə deyək də, bizi izləyən cəmiyyətimizin üzvləri, sosial şəbəkələrdəki izləyicilərimiz nə məsələn, statuslar paylaşındı, onlar dedi, yox, xahiş edirik, qoyun anasının yanında qalsın, biz gəlin ona kömək eləyək. Və belə də oldu. Biz onu, uşaq qaldı anasının yanında. Bəli, uşaq qaldı anasının yanında. Müəyyən xeyriyyət fəaliyyəti ilə məşğul olan sosial şəbəkələr üzərindən qruplar var idi. Onları yönləndirdiklərim oldu, özlərinin çıxdıqları oldu, qadının özü müraciətlər də eləyirdi. Və mən o uşaqla bağlı paylaşım eləyəndə ki, belə bir hadisə olub, insanlar dəhşətə gəlir, biz bunlara kömək eləyirdik. Məlum olur ki, uşaq elə yenə də baxımsızlığın nəticəsində, baxımsızlıq deyəndə ananın və atanın bərabər məsuliyyətləri var. Amma bunlar nikahdan kənar yaşadıqları üçün uşaq anasında olub, anası ilə, atası ilə göyə ünsiyyətə qədər indi biz o tərəflərinə girə bilməməyimizin səbəbi odur ki, istintak gedir. Və istintaqa maneçilik də törətmək istəmirik. İnsanların fikirlərinin haçalanmasını da istəmirik. O baxımdan biz o dəqiq məlumatımız yoxdur. Amma fakt odur ki, bir uşaq öz bioloji, deyim, atası tərəfindən çox ağır bir cinayət törənib uşağa qarşı. Uşağın boğazı kəsilib. Boğazı kəsilib. Həkimlərin səyi nəticəsində uşaq bu günləri artıq aparatdan, süni nəfəs alma aparatından ayrılıb, yəni artıq normal vəziyyətə gəlir. İnşallah ki, səhhəti üçün ciddi bir fəsad qalmaz. Amma burada ata birbaşa cinayət törətmiş şəxsdirsə, təqsirləndirilən şəxsdirsə, burada ananı şəxsən mən öz payıma deyirəm. Qanun da bəli. Qanun da onu göstərir ki, diqqətsizlik səbəbindən, biganəlik, məsuliyyətsizlik, ananın məsuliyyəti, uşaq atanın yanında isə ən azından sən bir məlumatın olmalıydı. Amma yəni bu uşağın diqqətdən kənarda qalmasını biz artıq neçə vaxt onsuz da müşahidə eləyirdik. Təkliflərimiz də olmuş. İndi ananın nə vərdişi var, onu yəqin ki, artıq ekspertiza müəyyən eləyəcək. Mən bu barədə bir şey demək istəmirəm. Amma uşaq normal bir ailədə böyümüş olsaydı,
uşağa qarşı bu yəqin ki, belə bir şey olmayacaq. Ana da məsuliyyətə cəlb olunmalıdır mı? Mən şəxsən bu halda düşünürəm ki, uşaq ümumiyyətlə valideynlə ünsiyyət müəyyən dövrdə ən azından məhdudlaşdırılmalıdır. Əgər biz hər şeyin həqiqətini öyrənmək istəyiriksə, bu bir. İkincisi, uşağın bundan sonraki dövrdə, indi nəzərə alsaq ki, uşağın səhhətində problemlər var və ana belə çıxır ki, yeni xeyriyyəçilərin ümidinə buraxılacaq, nə olacaq? Adamın özünün bir davranışları formalaşmalıdır. Bunu bir psixoloji testlərdən keçirmək lazımdır. Bir psixiatr bununla məşğul olmalıdır. Bu tibbi ekspertizalardan keçin, bəlkə bunun zərərli vərdişləri var. Hər bir halda uşağa qarşı törədilən cinayətin məsuliyyəti valideynin üzərindədir. Mənim fikrimi əgər bilmək istəyirsinizsə, ana ilə də uşağın nə qədər də qəddarcasına səslənir, amma bu günləri o uşaqla ananın ünsiyyəti məhdudlaşdırılmalıdır. Uşağın xeyri nədir bu? Dediyim odur ki, uşaqlar bura yerləşdirilir, təhqiqat gedir, izahatlar alınır. Uşaq deyir ki, mənə qarşı bu, bu, bu ekspertiz olur, görürsən ki, bəli, bədəninin xəsarətləri, kəsikləri, filanı, filanı, filanı və bunun şahidləri də var. Uşaq başlayır zülüm-zülüm ağlamağa. Və səbəbi də olur ki, anamdır da, döyüb-döyüb, mən onu çox istəyirəm. Və əlbəttə ki, ailəyə göndərdiyimiz uşaqlarımız da var. Amma mən buna öz başına qərar verməmişəm. İcra hakimiyyəti, komissiyaların qərarları əsasında bir dəfə xəbərdarlıq olunub, ailə döndür. Amma bu cinayətdir. İnzibati qaydada da olsa, nə də olsa bu uşağa qarşı cinayətdir. Kimi dindirirsən, deyir, uşaq vaxtı mənə də döyüblərdi. Döymək məsələsi deyil, əsas. Uşağın psixikasını biz çox kiçik yaşlarından zədəliyə-zədəliyə gedirik və o uşaq da şüurunda formalaşır ki, anam döyüb, atam döyüb, mən də döyə bilərəm. Budur problemimiz. Ona görə bunu adi qəbul elədikcə, əlbəttə Ömərin keysindən, məlum olur ki, bir çoxları birazdan sonra başlayacaqlar deməyə ki, ana yazıqdır, anaya qaytarmaq lazımdır. Mən isə düşünürəm ki, xeyr, uşağa qarşı şiddət olduğu halda ən azından ananın cəzası, atanın cəzası olmalıdır ki, uşaq bir müddət ailədən uzaqlaşdırılmalıdır. Ailə normal vəziyyətinə dönsün, zərərli vərdişləri varsa ondan uzaq dursun, evində şəraitini normallaşdırsın, əgər deyir ki, ay mənim filanım yoxdur, işlə təmin olunsun, olsun. Yəni burada təkcə cəmiyyət qınağı deyil, məsuliyyət orada əhalinin sosial müdafiə nazirliyinin üzərində də var ki, işlə təmin olunma, peşə kursuna yönləndirmə, maddi vəziyyətin yaxşılaşdırılması üçün bəlkə hansısa kurslara getmək filan filan. Bu şeylər uşağın bağçaya yerləşdirilməsi ilə bağlı icra hakimiyyətinə müraciət, məktəbdirsə məktəbin yaxın bir ərazidə yerləşdirilməsi. Yəni, burada kompleks şəklində yanaşılandan sonra o uşağın ailəyə dönüşünün qərarını artıq icra hakimiyyəti yanında qəyyumluq və uşaq hüquqlarının müdafiəsi komissiyası verməlidir. Qonşu ölkələrlə nisbətən Azərbaycanda uşaq ölümləri çoxdur, yoxsa azdır statistikalara görə? Statistikada Azərbaycan ən aşağı sıradadır. Baxın, bir nərmin faciəsi bütün ölkəni qaldırdı ayağa. Çünki bizə yad olan bir şeydir. Elina faciəsi bütün sistemi qaldırdı ayağa. Təhsil sistemindəki gördüz hansı boşluqları çıxartdı üzə. Uşağa qarşı bullying birinci dəfə idi ki, dilə gətirildi. Deyildi ki, bəli, bu şiddət var. Amma o şiddət axı məktəbdə birdən-birə yetişib partlamamışdı. Bu şiddət ailədən gəlmişdi. Zamanında qapazlar, şillələr, təpiklər. 2. Bəli. Ailə mələt qapmaq. Hə. Qaç olma, gəlməli tapdın. Hə, bala, biz də belədir. Kimi tapdıq, dəqiqə göndəririk iş başına. Bu link məsələsindən başlayın. Yəni, bullying, məktəblərdə bullyingin varlığı olmağı, bax, Elina faciəsində ortaya çıxdı. Orada artıq müəyyən problemlərin aradan qaldırılması önə çəkildi.
Ömer'in hadisesinde məncə daha çox ailə modellerinin bərkidilməsi, ailə modellerinin bu günləri görürük ki, ailə modelimiz çat verib. Bu çünkü natamam bir ailəydi. Nə qədər belə natamam ailələr var? Saysız hesabsız. Biz deyəndə ki, qeyri-rəsmi nikahlar bax belə fəsadlar yarada bilər, deyirlər ki, o qədər, mən status qoyan kimi, yazan kimi, sosial şəbəkə nədir? Sosial şəbəkə hər bir insanın bölüşdüyü fikirlər ola bilər. Hə, bu şəkildə olur, bu balaca bir cümlədən ibarət fikir mübadiləsi üçün atılan bir yazı olur. Və baxırsan ki, elə şeylər, cavablar qoyurlar ki, məhdəl qalır ki, bu nə idi? Bu, bunu niyə bu cür dərk eləyir? Və qeyri-rəsmi nikah bu günləri bizim üçün ciddi problemlər yaradır. O ailələr həssas ailələr kimi qiymətləndirilirmi? Yox. Nə danışırsınız? Mənim evim var, eşiyim var, uşağım var, hər şeyim var. Axı, tək bu deyil. Həssas ailələr biz deyəndə tək uşaq böyüdən anaları, ataları nəzərdə tutmalı. Yəni, bu risk kateqoriyasına aid olunur. Risk qrupu. Risk qrupu bu günləri deyiriksə, tək rəsmi nikahlar məsələsi deyil, tək qəyyumluq məsələsi deyil, hətta atası, anası olan uşaqlar, amma çətin maddi, sosial durumda yaşayan ailələri də nəzərdə saxlamalıyıq. Məsələn, Roma qrupu mənim üçün ən ağır bir qrupdur, Qaraça qrupu. Çünki orada şiddət, zorakılıq, döyülmə, söylmə, xəsarətlər, təcavüz, bunların hamısı komple şəklində var. Risk qrupu deyil mi? Tamamilə risk qrupudur. Amma gəlin nəzərə alaq ki, bu ailələrlə işləyən sosial işçilər var mı? Yəni, sosial işçi qıtlığı var mı Azərbaycanda? Sosial iş institutu formalaşmalıdır. Mən bunu dönə-dönə illərdir deyirəm. Bu günləri pərakəndəlik var. Amma sosial iş institutu, bu türklər buna sosial xizmətlər deyirlər də. Bu günləri Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi yanında artıq sosial işləmlər bir sektoru dövlət agentliyinə artıq çevrildi. Yəni, demək ki, artıq müəyyən işlər başlayacaq. Bu günləri sosial xidmət göstərən var. Amma sosial xidmətçi sosial işçi deyil. Çünki cəmaat gedib 4 il gecə-gündüz sərasər oxuyub sosial xidmətçi olmur, sosial işçi olur. Sosial işçi təkcə uşaqla bağlı deyil, sosial işçi təkcə axılla bağlı deyil, sosial işçi bankda da ola bilər, istehsalatda da ola bilər, bu normal bir şeydir. Sosial işçi problemi olan insanlara dəstək üzrə. Necə bu insan resursları yoxdur mu müəssisələrdə, böyük müəssisələrdə? İnsan resurslarının təhlilçisidir sosial işçi digər müəssisələrdə də. Bizdə isə konkret olaraq uşağın kölgəsidir. İki sosial işçim var, göz bəbəyim kimi qoruyuram. Niyə? Çünki bu günləri kadr yetişdirmək çox çətindir. Çünki bizdə o institut formalaşmayıb deyən, bax çətinlik budur. Dövlət müəssisələrində neçə dövlət müəssisəsində sosial işçi tanıyırsınız, var mı? Bir dənə Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin yanında sosial sığınacaqlarda görə bilərsiniz onu. Daha harda var? Bu ancaq tender vasitəsi ilə bizim qalib gəldiyimiz zaman yaratdığımız mərkəzləri, biz o sosial işçiləri, burada artıq yetişdirdiyimiz o kadrları regionlara başlayırıq yönləndirməyə ki, hansı səpkidə İşləri necə qurmalıdırlar? Bugün Sosial İş İnstitutunun standart modeli yoxdur. Yoxdur. Bunları formalaşdırmaq lazımdır. Bu səbəbdən, bax, o problemlərimiz Ailə Qadın Komitəsi, İcra Hakimiyyəti yanında komissiya, Daxili İşlər Nazirliyi, Səhiyyə Nazirliyi, Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi, bunların iş birliyi əslində sosial işi özündə ehtiva edən bir əsas qurum var. O da Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi. Amma bu günləri dara düşən kimi Ailə Qadına da zəng eləyirik, Daxili İşlər Nazirliyinə də zəng eləyirik, yetkinin yaşına çatmayanlarla iş üzrəyə,
icra hakimiyyətinə də zəng eləyirik, səhiyyə də zəng eləyirik və o pərakəndəlik yaranır. Amma bir əldə bunların hamısını birləşdirib, fəaliyyəti birləşdirib, sadəcə oradakı məlumatlar da bura toplanılarsa, bunun çox effekti olacaq. Və artıq həmin o nazirlikdə bu sosial işin deyərdim ki, bir qolu olaraq dost agentliyində, məsələn, övladlığa götürmə komissiya, departamenti artıq orada fəaliyyət göstərəcək. Onlar bax, o sosial işçilər tərəfindən monitorinqlər, ailələrin qiymətləndirilməsi, təlimlər və onlar. Bunlar həyata keçir. Demək ki, bu bir əldə vurmalıdır. Bunun özünün bir sektoru olmalıdır. Ki biz bu uşaqları düzgün yönləndirib müdafiəsini təşkil edə bilək.